Kalmadı etibarım bir kimsəyə, bir kəsində yoxdur dərdi deməyə. O qədər dərdim var ki, çatmaz ömrüm söyləməyə. Elə istəyirəm ki, məzluna dönüb, çöllükdə ölüm. Bir şam kimi yanan ömrüm sona yetmədədir. Günəşim də məni tərk edib getmədədir. Artıq hər şey mən üçün bitmədədir. Bəxtim də istəyir ki, çətinlikdə ölüm. Ağır-ağır yol gedirəm, çünki qəmim var. Məni yoran talihimdən çoxlu şikayətim var. Saymaqla bax, bitməz. Biri sən nə qədər dərdi sərim var. Əldən düşmüş biriyəm. Nə hünərim, nə səmərim var. Bundan belə nə fərqi? Dağlarda ya düzənlikdə ölüm. Səndən sonra rahatlıq belə istəmirəm. Bir kimsədən də mərhəmət gözləmirəm. Zülmət otaqda tənha qalmaq istəyirəm. Baxıb şəkillərə darıxım, səni səslədikdə ölüm. Elə bilirdim tez qayıdacaqsam, yenə qapıda dayanıb evimizə baxacaqsam, məndən sənsiz necə qaldığını soruşacaqsam, sən gedəni istəyirəm elə səni düşündükdə ölüm. Elə istəyirəm ki, buluda dönüm, səndən ötü səhər axşam ağlayım, ya da dönüm torpaq olum, məzarını bərk-bərk qucaqlayım, mən də sənin kimi payız gəldikdə ölüm. Hərdən istəyirəm külək olum, əsdikcə məzarın ətrafına dolanım, budaqları tərpədib səni salamlayım, səndən ayrılıb getdikdə ölüm. Hərdən də deyirəm nə günəş, nə ay olum, nə torpaq, nə də külək olum, nə payız, nə də yay olum, elə özüm olum, qaranlıqda qalım, bu zülmət sizə xəyallarımla birlikdə ölür. Elə istəyirəm, gedim elə yerə ki, məni kimsə bulmasın, qulaqlarım öz ahimdən başqa bir səs duymasın, məni bir kimsə görməsin, xəbər tutmasın, istəyirəm qürbət eldə, qəriblikdə ölüm. Elə istəyirəm ki, tək oturum, tək durum, tək gedim, tək gəlim, təkcə səninlə danışım, səninlə gülüm. Görüşünə gəldikdə, məzarın kənarında, səkidə ölüm. Allah rəhmət eləsin.